Aparıcı Vüsale çıxılmaz vəziyyətə düşdü. Gözüm. Nə oldu? Nə bilim, nəsə girdi gözüm. Gözüm çıxdı. Göz nəzər sözü həmkarımın dilindən düşmədi ki, düşmədi. Göz nəzər, nəzər. Vüsale müsahibəni yarımçıq kəsib qaçdı güzgü önünə. Allah, gözüm çıxır. Deyənə güzgü baxım, ölürəm. Həyəcandan bilmədi, ağlasın, yoxsa gülsün. Hətta maqazin sayağı anonslar verməyi də unutmadı. Ağladı, şök, şök. Bütün bunları Vüsale doğum günü öncəsi yaşadı. Bilmirəm, ad günü heyecanıdır, yoxsa yaş artımı heyecanıdır. Dedim, mənim yaşım artmır, amma elə-belə illəri otururam. Hə, ay Vüsale, de görək, bəzi şov sakinləri kimi sən də yaşını gizlədirsən, yoxsa... Təbii ki, bilənlər bilir, artıq mən yaş gizlədənlərdən deyiləm və qorxmuram da yaşımın artmağından, çünki hər yaşı öz gözəlliyi ilə sevirəm. Düşündüm 35-i, yenə də bir dostlarla qeyd eləyək, ya qismət 40-a kim qalar-qalar, onsa 40 eləmirlər də. Ad günü edəcəyinə son anda qərar verən Əlizadə elə eynindəki libasına da müsahibədən bir neçə dəqiqə əvvəl qovuşub. Əvvəl biz tam qərar vermişik məkana görə, geyimim dünən kəsilib, biçilib, yolda veriblər mənə paltarımı inanırsa. Budur verdiyin dayan, gördüm kim nə yaydayan. Müsahilə ilə sorğu-suala hələlik ara verib, keçid alırıq həmkarımın ad gününə gələn qonaqların yanına. Ay, canlarım onlarım. Necəsiz? Öpüyorum, alqışlıyorum. Salamlayan Aygün Kazımov idi, yoxsa xatmı? Qarışıqdır, mixdir. Hər gün olan adamı parodiya eləyək. Yo, onu parodiya eləyə bilmirəm. Təbrik eləyirəm müsahiləni, xoşbəxt olsun. Ay, mənim talihim. Təbrik eləyirəm. Çox sağ ol. 100 yaşa və belə təbrikim. Belə həyətləm. Kamera yorunda belə döyün, yəni. Qocalıqda pləkən çıxıb, bir təngə nəfəsdir, deyəndəz nə gəl? Bir çilək, mülək, qasaraq çıxmışam. Bizim, belə deyərdim, sağlam dostluğumuz var. Mən Vüsalə xanımı çox istəyirəm, hədsiz dərəcədə, neçə illərdir. Belə bir əzizim kimi, doğmam kimi mənə yaxın olub həmişə, belə hiss eləmişəm. Mən girib 35-i görüm, dedim, ay maşallah, Vüsalədə 35-dir, maşallah olsun, amma heç göstərmir. İnsanın iç dünyası, içi, ruhu necədirsə, o da simasına vurur, ona görə Vüska, gözəlsən. Vüska, sən çətin qocalasan. Biz belə qocalan deyilik, nərahat olma. Biz bərabər elə 35 ildən də sonra belə olacaq. Vüsalə Əlizadənin ad günü şov biznesdəki ad günlərdən heç də geri qalmadı. Rəzda, triki, diri, rışı, ruki, pleki, şiri, dayboq, şəsdə, vanno, fitno. Oxuyan kim, oynayan kim? Biz də ATV Maqazin Onlarla kollektiv adından həmkarımız, gözəllər gözəli Vüsalə Əlizadəni ad günü münasibəti ilə təbrik edirik. Doğum günün mübarək olsun. Günün